Bakı Dövlət Universitetində 27 sentyabr anım gününə həsr olunmuş tədbir keçirilib. Əvvəlcə dövlət himni səsləndirilib. Şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Rektor Elçin Babayev bildirib ki, vətən müharibəsinin başlandığı bugün tariximizin dönüş nöqtəsi oldu. Müzəffər Ali Başkomandan Prezident İlham Əliyevin rəhbərliyi ilə illər boyu həsrətində olduğumuz qələbə əldə olundu. Torpaqlarımız azad edildi. Bu qələbə yalnız döyüş meydanında qazanılmadı, həm də xalqımızın birliyinin, iradəsinin və əzminin parlaq təntənəsi oldu. Milli qəhrəman General-Mayor Polad Həşimovun həyat yoldaşı Ofeliya Salmanova və digər çıxış edənlər müqəddəs şəhidlərimizin xatirəsinin əbədi yaşayacağını qeyd ediblər. Elbruz Kərimli, Zahid İbrahimov, BDU Xəbər.